أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين نحمده ونشكره نستغفره ونستعينه نتوكل عليه ونتوسل إليه الصلاة والسلام على سيدنا ونبينا وحبيبنا وتبيبنا وشفينا بمبلانا أبو القاسم المصطفى محمد اللهم صل على محمد وآل محمد وصم الصلاة على إثرته المكرمين وسيما بقية الله في الأرضين ولا ندائم على عداه أجمعين من الآن إلى قيام يوم الدين أعوذ بالله من الشيطان الرجيم رب اشرح لي صدري ويسر لي أمري وحلو الأقضاء من لساني يفكه قوله إن شاء الله بالمدة بشكل دخدمة ليه يعني جان Allah nəsib eləsə bir müddətdən sonra həmin kimi yenə də sizlərin xidmətinizdə olarıq. Mövzumuz bəllidir. 4-cü cümədir. Qalbin aramlığıdır. Və bu günə qədər bu nəticəni aldıq ki, zikr aramlığın mənbəyidir. Qəflət isə aramlığın hüzurun qənimidir. Qafil insan ağıramlığın itirir. Allahı unudan qafil insan bu fitri ehtiyacdan məhrum olur. Amma mən belə qərarə gəldim ki, ağıramlıqla rahatlığı ayıraq. Ağıramlıq bir başqa bir şeydir, rahatlıq bir başqa bir şeydir. Bəli, biz ətən ağıramlıq və rahatlıq ikisini bir mənada ifadə edirik. Amma bu gün istəyirəm biraz ayıraq ki, mövzumuz aydın olsun. Çünki dini mətnimizə müraciət edəndə, hədislərə baxdıqda, ayələrə baxdıqda fərq gördüm. Ona görə o fərqi istəyirəm bu şəkildə sizə izah edeyim. Aramlıq və rahatlıq bunlar başqa-başqa bir şeylərdir. Rahatlıq maddi rifah, konfort, çətinliyin yoxluğu, bəlalardan sığortalanmaq. Rahatlığı belə tərif verməyəlar amma aramlığı sırf qalb ilə əlaqələndirməliyik. Bu söhbətimin axırında deyəcəm. Ola bilər konfort var, rahatlıq var, amma aram deyiləm. Bunları necə bəhs edəcəyik? İndi çıxışımın əsasında deyəcəm sizə. İlk öncə rahatlıqdan danışaq. Bunu qeyd eləyim ki, tam məndə bu dünyada rahatlıq yoxdur. Yəni tam məndə bu dünyada rahatlıq yoxdur. Din İlk öncü bunu deyir. Deyir siz aldatmıram. Tam mənəndə bu dünyada rahatlıq yoxdur. Ona axtarmayın. Varsa da nisbi rahatlıq var bu dünyada. Tam yoxdur. Əl-əsr-ıram gördü bir nəfər dua eləyir. Samiya raculum yad'u li sahibi fa qal la araka Allahu makruhan. Gördü bir qarda dua eləyir dostu üçün. Deyək görüm heç qəml görməyəsən, qüssə görməyəsən, çətinlik görməyəsən. Ələssam bunu gördü. Göyrəndən sonra çağırdı onu. Fəqol innamə da'afta lahu bil maut. Nə qəribə dualadın. Heç dua eləmədin ki, qarışı şaradın De, De, onu. Deyəndəcə, deyəsən sən də dualadın onu. Deyəndə dedim ki, deyəsən ona ölüm istədin Allahdan. Deydi paşa düşmədim. Mən də məxə çətinlik vermə ona. Qəmi olmasın, qüssəsi olmasın. Mən ona dedim ki, Allah onu öldürsün. Dedi, yox, səninlə tutun. Ləən men aşə fi dunya la butta an yaral məkruh. Çünki bu dünyanın xüsusiyyəti budur, mahiyyəti budur ki, bu dünyada yaşadığın müddət ərzində qəm var, qüssə var, çətinlik var, bəla var. Sən də de dedin ki, o onu görməsin. Görməsin, yəni ölsün, görməsin üçündədir ki bu. Dünyadansan bəlana ala bilmərsən, dünyadansan qəm ala bilmərsən ki. Düz dua eləmədin. Bu hədisdən nə çıxardırıq? Nəticə çıxardırıq? Deməli bu dünyada tam mənada rahatlıq yoxdur. Niyə? Çünki bəlalar qaçılmazdır. Mahdî dünyamız bu dünya məhdud bir dünyadır. İstəklərimiz qeyri-məhduddur. Dikkat ediniz. İsteklerimiz dünyanın özünden çoktu. İsteklerimiz sanki okyandı. Dünya ise bir kuzeye benziyor. Bir kaba benzeyir. Bizim isteklerimiz okyan boydadı. Ama dünya özü bir kuzeden ibarətdir. Okyandan kuzeye özü kadar götürür. istəklərimiz qeyri-məhdud, dünya məhdud. Yaxşı. Burda nə baş verir? Artıq nəyi də qazansaq belə, amma bütün istəklərimizi ala bilmirik dünyadan. Buna görə də Salam nə buyurur? Deyir, "Dünya dəniz suyu kimidir. İçdikcə susuzlaşırsan. Bir istəyə və ki gedirsən, çatırsan, çatandan sonra sanki özü ilə bir daha 10 dənə istəy gətirir. Başqa şeylər istəyirsən?" dünya bənət bitmir ki, tükenmir ki. Çox maraqlı bir dünyada yaşayırıq. Bəs niy niyəyə rahatlıq nə dədir? Rahatlıq istəklərimizin hamısını reallaşdırmaqdadır. Bu mümkün deyil, bütün istəyələrimiz keçmişdə yatır. Deməli rahatlıq Bu mənada mümkün deyil. Rahatlıq amma bu mənada mümkün ki, istəyələrimizi biraz azaldaq ki, rahat yaşaya bilək. Hədisdir. Qila li-Sadiq. İmam Sadiq əleyhissəlamə sual verildi. Aynə rahə. Rahatlıq hardadır? Qal fi xilaf il-hawa. İstəyələbizi biraz azaldıq. Belə istəyələbə yox deməyi bacar. Biraz o okyan boydu olan istəkləri və bu dünyaya nisbət biraz azaldı ki rahat yaşasan. O maşını görsən istəyirsən, bu telefonu görsən istəyirsən, fulan evi görürsən istəyirsən. Bunları biraz azald. Sen yoxsə rahat yaşaya bilməyəcəksən. Hər şey istəyəcəsnsən, nə qədər istəyəcəsnsən, hamısını nail ola bilməyəcəksən ki. Nail olmadığına nə olacaqsan? Əziyyət çəkəcəksən axı. Azaldı ki rahat yaşasan. Fikir verdiz. Biz elə bilərdik ki Rahatlıq budur ki bütün istəklərimizə çataq. Hədis baxışımızı dəyişdi. İstəklərinizə xilaf çıxa bilən azaldın ki rahatlaşa biləsiniz. Yaxşı. Axı biraz da açaq bu dünyanı. Bu dünyada toq quşmalar var. Necə? Bir şeydi, sən də istəsən mən də istəyirəm, ondan bir dənə dammı? Bir dənə vəzifə var. Ora ya sən getməzliyəm mən verdin 900 istəyələrimiz. Ona kimi mümkün də elfitin istəklərə çataq. Ya sən gədirsən ora, ya gedirəm mən, ya mən gedirəm ora. Deməli bu dünyada tam olmadı mümkün deyil. Amma cənnətdə mümkündür. Diqqət eləyin. Ona görə Qurani-Kərim buyurur: "Ləhun mayəşaunə fiha." Orda bütün istəklərinizə cavab veriləcək. Cənnətə dünyanın fərqi var. Əslində buradan çıxarış eləmək istəyirəm ha. Deməli bizim istəklərimiz qeyri-məhduddursa, bu dünya məhduddursa, deməli istəklərimizə uyğun bir məkan yaradılıb. Çünki susuzluq varsa nə var? Su var. Deməli bir məkan var. İçimiz bizə deyir ki, bir məkan var. İçimiz bizə deyir ki, qiyamət var. Sən qiyamətə sual verməcəkəsə, bir də özünə sual ver, istəklərinə. Qiyamət var yoxsa yox? İstəklərimiz var, necə yoxdur? Bu dünya məni qanə eləyə bilmir. Deməli bir məkan olmalıdı ki, mənim istəklərimə adekvat cavab versin və üvəni ninəsin qanələsin. Hə? Nə maraq oldu? Özünüzdən belə danışın. Sən danışanda bu çox suallarımızı özümüzlə danışanda cavab tapırıq. Quran nə deyir? Deyir: "Lahumma yaşauna fi hər şey var orada." Sura nə deyir? Fikir ver bütün ha ha istəklərimiz dünyanın özündən çoxdur amma axirət nədir bütün istəklərimiz var üstə gəl lədeynə məzid Allah deyir bəzi istəklərimiz var istəyəcəksiz verəcəm bəzi şeylər də var mən özüm verəcəm heç istəməmiş. Yəni cənnət sizin istədikünüzdən daha artıqdır. Dünya isə istədiyinizdən daha aşağıdır. Fikir verdiniz? Onların elə son nəhv çudu bəlağada görür nə gözəl izah verir. Dir duniyanın təsavvürü və duniyanın özü. Təsavvürü bu duniyanın dünyadan şirindir. Maşını ki insan təsavvürü falan maşın alacam, sonra sürəcəm, gezəcəm özüm üçün falan rayona gələcəm. Bu təsavvürü bu maşının özündən daha şirindir. Fikirlədirsiz duniyanın təsavvürü özündən şirin. Amma bu cənnətdə fərqlidir. Cənnətin özü təsəvvüründən daha şirindir. Cənnət nə qədər gözəl düşünürsüz, riallığı bundan şirindir. Amma dünya belə deyil. Dünya belə deyil. Ona görə bir dənə hədis, bu qədər danışdım, sübut edirəm sizə. Rahatlıq bu dünyada demə yoxdur, tam mənada yoxdur. Necə var? Nisbi var. Biz nisbi rahatlıq üçün nə etməliyik? Çalışmalıyıq. Məsələn, imkanı olan qədəri ailənin vəziyətini yaxşılaşdırmalıyıq. Bəli. Müəyyən qədər çalışmalıyıq, amma onu bir də ki nisbidir, tam deyil. Baxın, bir dənə hədis deyim sizə. "Wada'tu raha fil jennah." Allah deyir, mən rahatlığı orada qoymuşam, cənnətdə. "Yatlubuna ha fi dunya." Siz orada axtarırsınız, dünyada fələyəcidunə tapmayacaqsınız. Biz necə? Evin bayırda içirsən, bura otağa girməmsən. Məs belə diyəndən nəysə cibindən düşüb itib üşürsən burda axtarsan. Sə bura girməmisən, dağa burada itirəsən. Buranı yəktarsan. Axtar əşim yoxdur. Bütün gün axtar. Bütün dostluğu yığın hamı gəlsin axtarsın. Fələy yəcidi onu tapmayacaqsınız siz burada. Çünki o bayırdadır. O hardadır? O ordadır. Allah da deyir ki, siz bu tam ki axtarırsınız, rahatlıq. Axtar mində bu dünyada. Mən onu atmışam ara, cənnətə atmışam. Siz axtarırsınız pırt. Deməli tam rahatlıq burada yoxdur və fərq biraz da açım dünya ilə axirəti sonra gətirim mövzunu dünyaya. İkinci fərq üstündədir. Bu dünyanın ləzzəti əziyyətdən sonradır adətən. Birinci acımalısan sonra yeməkdən ləzzət alınmaz. Toyandıqdan sonra lap qoşladığımız yeməyə qoysa qalmazsa nə olur? Biz baxmaq istəmirisən bəzi oxlar. Birinci acıyırsan, sonra nədan ləzzət alarsan yeməkdən? Yuxunu özün ləzzət almaq istəsənsə gün ortaq edə o qədər işləsən ki, hə? Əziyyət çəkirsən, axşam adam sevinci yeyib yatacaq. Yuxu özü ləzzətdir, amma əvvəli əziyyətdir. Yemək özü ləzzətdir, əvvəli əziyyətdir. Yeməkdən ləzzət almaq üçün acımalısan, amma Quran nə buyurur cənnət haqqında? Buyurur, "La ta'juu fiha." Orda acımayacaqsınız. Orda acımayacaqsınız. Yemək var, amma acımayacaqsınız. Çünki acılıq narahatlıq gətirir. Orda narahatlıq yoxdur ki. O məkanı siz üçün yaratmışam mən. Axirət onun üçündür. Yəni istəyirəm bunu deyim ki, dini mətnlərimizdə rahatlıq yoxdur dünyada. Tam mənada olan rahatlıq bu dünyada yoxdur. Bir də nə hədis deyim sizə, "Ər-rahatu lam tukhlaq fi'd-dunya və la li ahli'd-dunya" Ra yaranmadı rahatlıq. Nə bu dünyada, nə dünyəli üçün. Deməli tam rahatlıq burada yoxdur. Görsən, vəziyyət qəşəng idi, maşının da var, evin də var, hər şey də var, evin isti, yeməyin də var. Bir dənəsi çıxdı bir şey. Nöldü? Birraxdan evdəkilərdən biri xəstələndi, bütün rahatlıq dəyidi bir-birinə. Deməli bu dünyada nə yoxdur? Tam bir rahatlıq yoxdur. Amma aramlıq varmı, yoxsa yox? Psixoloji aramlıq, huzur, istirabdan qurtulmaq bümüş. Döb bu dünyada yoxsu yox. Dinimiz yox. deyir bu bümüşündür. Ola bilər rahat yerdə yaşamırsan amma aramısan, itirməsən özün. Hüzur var səndə. Əslində bir də sən söz deyim, izah verim. Əslində bu rahatlıq deyilən anlayış var. İnsan əslində o tələbində deyil. İnsan əsl aramlığın tələbindədir. Evni niyə gözəlləşdirir? Məsən görəsən dəyişir xanımlar. Televizorun yerin yerini dəyişir, nə bilim şkafın yerində dəyişir, divanın yerini dəyişir. Niyə dəyişir? Yorub da onu. İstin olsun, biraz fərqli olsun, ağramlaşsın. Əslində rahatlıq özü bir müqəddimə xarakterlidir ki, insan ağramlaşsın. Diqqət eləsiz. O əslində mənim ruhumun ehtiyacı ağramlıqdır. Sadəcə elə boşadırəm ki, mən rahatlıq qursam ağramlaşacağam, ona görə başlayıram nəyinəməyə rahatlıq üçün müqəddimə tökməyə. Yaxşı. Amma bu odur deyil ki, məhd rıfah olan yerdə, konfort olan yerdə mütləq və mütləq insan aramı olacaq. Bəzi vəhollar hər şeyi var, pulu var, imkanı var, maşını var, hər şeyi var, amma intihar eləyir. Nəsə çatışmır. Görür, hər şeyi var, adamlar sual verir, bunun qarşı şeyi var idi. Elə bilirlər ki, hər şey bu rahatlıqlandı. Yo, onun indi. Aramlığı yox idi hüzur yox idi. Ruh müvəazinət intirmişdi. Ruh istirabla dolmuşdu. Nəsə çatışmırdı ruhda. Bax o yoxdu. Hətta mümkündür, bax nazilər, əz kardeşlərim, dəyərli ana bacılarım. Baxın, hətta mümkündik ki rahatlıq yoxdu belə. Bir daxmada yaşayırsan, amma aramısan. Qalbində hüzur var. Üzün həqiqətən gülür. Bu mümkündür. Mümkündür bütünsə tarixdən hadisə deyim. Əli salam deyir ki, sabah müharibə olacaq, vəziyyət çox pisdir. Dəsoğ məsələ təzəvüni müharibə başlayır. Adam nəyə halı qalar? Ondan başını içirər adətən. Deyir peyğəmbərə baxdıq biz Əli Əli salam deyir. Peyğəmbər dey ilahi o qədər aramamız. Əli salam deyir kunno iza imarral bas çətinlik alovlananda ittaqeynə bi rasulullah peyğəmbərin ana gedərdi ona sığınardı bu məna at. O şəxsiyyət o qədər ağırəmirdi. Xüsusilə salam belə dinəhcil bulağıdı. Dü üçdə də düşmənin ən yaxın şəxsi oy idi bizdən. Bu qədər ağıram rahat. Yaxşı bu çətinlik müharibə çətin şərait idi də. Amma peyğəmbər müvəziətin itirib itirmir. Deməli, ola bilər ki, rahatlıq olmayan yerdə aramlıq olsun. Bəli, altan rahatlıq olur, aramlıq gəlir. Amma mümkündür ki, rahatlıq yoxdur, amma aramsa. Biri xəstədir. Amma Allah ilə ünsiyyət edib qurup ki, aramlıq. Biri sağlamdır, amma sıxılır. Xəstənin ruhuna baxırsan, bu birsin ruhuna baxırsan. Nə qədər fərq var ilahi. Baxın, bu aramlıqla rahatlıq başqa bir şeydir. Bir dənə mövzunu böyüdüm. Hz. İmam Hüseynə (ə.s.) bütün övladlarının, yaxınlarının verəndə son anlarda yıxılıb yerdə qalanda deyəcək sözü bəs nə oldu? Dedi: "Hawnun alayya." Allah məni rahat, aramam, narahatın. "Hawnun alayya ma nazala bi fa innahu bi'inillah." Mən aramlığımı itirməmişəm amma Cərbəladə deyir. Mahramlığı bitirməmişəm. Niyə? Çünki sən ki məni görürsən kifayət eləyir. Müvazət bitirməmişəm. Mahramam. Hər şey gözəldir, ya Rəbb elə. Xalımza Eynebizə dedi. Mara ak tu illa cəmila. Gözəldir, ha yaxşıdır. Rahatlıq var idi? Rahatlıq yox idi. Əllərin, qolların zəncirləmişdilər. Əsir aparırdılar. Bir dağxmada saxlıyırdılar çurayı vermirdilər. Amma elə bir vəziyyətdə necədir xanım? Ağramdır. Bəli. Deməli problemlər zamanı, müəyyən xəstəliklər zamanı, təhlükə zamanı maksimum insan ağramlığını qorumaldı. Qorxu yersiz qorxu gəlib qəlbimizi doldurmamaldı. Bu mövzu haqqında danışmaq istərim ümumiyyətlə qorxular. İnşallah bir vaxt istiram geniş bu mövzunu ayıraq, baxdı da danışaq. İndi istəmirəm tam daxil olum, amma qısa bunu deyim. İnsandır ki, qorxu bütün gəldi, vücudunu bürüdü, aramlıq netirir. Ona görə belə bir cümlə yazdım. Təhlükə qorxusu təhlükənin özündən çox təhlükəlidir. Təhlükənin qorxusu təhlükənin özündən daha çox təhlükəlidir. O qorxu çücəli düşür adamı, bir hadisə ilə bağlı. O daha şiddətlidir. Bir daha nəsib bir qeyd etdim. İnsan zehni belə yaradılıb ki, həm həyatı təhlükədən, həm xəyalı təhlükəyə reaksiya verir. Bir həyatda bir təhlükə görür, ona da reaksiya verir. Hələ bir şey olmayıb, onu düşünür, insan zehni ona reaksiya verir. Fikir versən, hər dən adam varam bir qorxulu hadisəni düşünür, necə sıxılır, qalır belə. Reaksiya, zehn ona reaksiya verir. Ona görə hadisəni çox şişirtmək olmaz. Məsələn, özündən böyük şişirtmək olmaz. Olduğu qədəri və bir də çalışmalıyıq ahramlığımızı itirməyək, müvazətimizi itirməyək. Yer siz o qorxu iç bütün vücudumuza bürüdü. Həkimlər deyir ki, adətən xəstəliklərin 85 faizi qorxudan və stressdən yaranır. 85%. Yaxşı. Bəli, diqqətli olaq, ehtiyatımızı qoruyaq, ehtiyatımızı saxlaq. Düzdür mü? Bular hamı söz yerində. Biz xəstəlikə gəlsə həkim həkimin buyurduqları var, onu riayət eləyək. Bular hamı söz yerində. Amma o ruhumuzun müvazətinə yenəmiyək, itirməyək. Atə niyə insan sıxılır, ağırlığını itirir? Əsasda mövzunun əsas hissəsinə gəldim çatdım. Çünki insan ki çətinliklər ona tərəf gəlir, problemlər onu sıxır, hər yerdən ümid üzülür, nəticə nə olur? İnsan tənha qalır. İnsanı sıxan o tənhalıqdır. Tənhalıq ruhda bir diskomfort yaradır. Diqqət eləsiz, onun tənha isi sinirə sıxılır. Bəzi xəstələr var, soruşur ki, mənim kimi xəstədən var yine, yoxsa yoxdur? Dilər ha, hə, var. Beş-altı nəfər. Ha, hə, özü rahatlaşır, tək deyiləm də yani. Mənim kimi nə qədər belə bir xəstə var? Atən insan tək qalandan nə baş gedir? Sıxılır ruh itirir ağıramlığın. Bəs insanı bu tənhalıqdan qurtaran amil nədir? Gəldi əsas nöqtə. Tənhalıqdan qurtaran amil ağıramlıqdır. O da necə yaranır? O da Allahla yaranır. Bax bu cümləki görürsüz yazılıb. Ələ biz zikrillah tatmainnul qulub. Qəşəng yazbərnə həm o zikri. Allahı xatırlamaqla aramlaşa bilərsiz. Tətməin nu aramlıqdır, rahatlıq demir. Allah görənə deyir, deyir 100% mənim xatırluyun aralmışdır. Allah quyununun içində də olsaq belə? Bəli. Allah tongalın üstündə də olsaq belə? Bəli. Allah Həbibullah kimi o dərən içində də olsaq belə? Bəli. Yusuf misal deyildi buna. İbrahim sübut deyildi buna. Habibullah misal deyil buna. Musa çətinliklərdən özləşmədi, aramlıqları yox idi mi? Alo, bizə kirill Allah tətiməyindir bunu. Məni xatırlamaqla naramlaşırsan. Bu gün cəmiə bunu axtarır, dünya bunu axtarır. Dünya bunu axtarır ki, aramlığımızı heç niyə itirməyək. Bəli, onu ki xatırladı, o nə baş verir? O kimdir axı? O tam qüdrətin sahibi. Biz mütləq rəhmətin sahibi 2 eyni zamanda da xəssis deyil 3 ha baxın bir nəfər ikisən bir nəfərdən bir şey istəyirsən ya yoxudı vermir yoxudı vermir ya var səni xoşdamaır ona görə vermir 2 səni sevmirdiyənə vermir bu 2 ya da varıdır səni də sevir O, biraz xəssis adamdır. Pulu səndən çox istəyir, ona görə vermir. Allah həm qüdrətlidir, hər şey ondadır. Həm səni çox istəyir, həm də xəssis deyil. Sanki bildin, ona inanın, ağramlaşırsan, rahatlaşırsan. Belə özünə qayıdirsən. Ona görə Allah Taala Musa peyğəmbərə görən nə gözəldir. İlahi nə gözəl cümlələri var. Adam rahatlaşır, həqiqətən. Allah Musa peygambara dedi: "İttahizni junneten lişşedait." Elə ki şiddət gəldi, çətinlik gəldi, bəla gəldi, mən varam. Junnə. Mən sipərəm o bələ olan qabağında. Yəni rahat unumsu tənha qoymamışam. Sənə missiya vermişəmsə də tənha qoymamışam ha. Allah belə deyir: "Get qabağa səni buraxsın sonra." Bəşərdir. Sənə deyər: "Get, get qabağa, sonra səni tənha qoyar, qaçar." Allah heç kəsə deyibsə, kimə gedib get qabağa onu tənha qoymayıb? Tamam da nə deyir? Və hisnən li mulmatil umur. Heç bir çətinlik də səni tənha qoymaram. Mənə sığın. Yaxşı. Deməli rahatlıqla ağramlığa ayırdıq. Ağramlığın təminatı nədir? Ağramlığın, huzurun, istirabın yoxluğunun təminatı yalnız və yalnız onunla nüsiyyət qurmaqdır. Onunla danışmaqdır onu zikr eləməkdir. Onu dua eləməkdir. Eyni zamanda boyundə düşənlər edirik. O bildik. Amma onsuz olmaz. Sonda sizə bir dənə İmam Səccad əleyhissalamın duası deyim. Bu söz <laughs> antə anisi. Maqdiya fil xalva izə av həşanil məcan ولا فزتني الأفطان وفاركتني الألاف ولا الجيران وإن في محل ساكن شوكا شعن دوات دي إلهي وطوانا أزبالي بكونو تدي إلهي إلكي يا رب العالمين دوستلار قنشلار məni tərk elət. Mənim həmdəmimsənsən. Bəs bu xallar insan elə vəziyyətə düşür ki, hamı tərk eləyir onu. Heç kəs yaxın düşmək istəmir. Olur da belə bir hal. Hətta belə vəziyyətə düşür ki, hamı çıxıb keçirkən, qalmışam tək tək. Maraqlı səhnətdir. Orda bu duaya bax nə qəşəng duadır. İlahi və Rəbbim. Dostlarım da məndən uzaqlaşdı, qonşular da məndən uzaqlaşdı. Davamı da var ha. Yaxınlar da mənə vəfa eləmədi. Tək qaldığım alda, anda o məkan da, sıxıcı məkan da. Məni tənha qoymayan həmdəmim, münisim sən sən yarab, ələmin. Mənə aramlıq verən sən sən yarab, ələmin. Gəlibimi hüzurla dolduran sən-sən yarəb-ül-aləmin. Sənsiz mən nəyəm ki? Deməli, nəticə bunu aldıq. Rahatlığı ayırdıq. Tam rahatlıq yoxdur bu dünyada. Amma tam ağırlamlıq var bu dünyada. Yolu nədir bu cüməmizin, söhbətimizin yekunu bu oldu. Allahı zikr eləməy. Allahla danışma. Onu xatırlamaq. Bu olanda hər halda sıxılmayacaqsan. Hər halda ona inansan. Velhamdülillah rabbil aləmin. Allahdan istəyim varmışam. İki duam budur, Allahım. İmam zamanımızın zuhurun təcili ilə. Allahım, günahlarımızı bağışla. Allahım, nə çətinliklər, bəlalar varsa bizlərdən bu millətdən ümmətdən uzaq elə və qəlbimizdə onun haqqətləri, duaları rəva elə günahlarımızın üzərindən əffi qələmçək. Elhamdülillah rabbil aləmin.